Langoliyev bir xeyir elədi Tərlan ötürməsi. İsay Babasov topu hələ gözündə saxlamağı bacarır. İrəliyir. Onu üzərinə götürdü. Ötürməyə zərbə vurmaq olar. Yox. Hayıf. Burada bəlkə zərbə vurar. Zərbə qapıya. Top rəqibə dəyəri istiqamətini dəyişdi və qora daxil olur 89-cu dəqiqə. İndir hesab açır Mir Hüseyin Seyidovun zərbəsindən sonra. Son ümid dəqiqələri bizə qol gətirdi hörmətli tamaşaçılar. Nəhayət ki, bu qolu biz görə bildik. Az qala 90 dəqiqə gözlədiyi bu qolu və belə bir zərbədən sonra nəhayət Inter azarkeşlərini ayağa qaldırdı. Demək olar ki, burada olanların hamısı ayağa qalxıb hörmətli tamaşaçılar. Hamı bu qolun sevincini yaşayır. Bu qol bizə həqiqətən çox vacib idi növbəti mərhələ baxımından. Olduqca önəmli idi. İndi səfərə bir qədər, yəni təbii ki, bu hesabı qorumaq lazımdır. Bu öz yerində, amma bir daha fikir verib, burada rəqib komandanın oyuncusuna dəyən top istiqamətini dəyişdi. Bir daha baxırıq. Və qapçını da çarşıdı. Yəni, qapçını düşünəm ki, burada qınamaq yersizdir. Qapçı bu topu götürə bilməz. Ekranlarda Mir Hüseyin Seyidovu görürüz.